Bakıda dəhşət yaşanıb. Bir mənzildən 4 meyit tapılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz infoya verilən məlumata görə hadisə Nərmanov rayonunda yerləşən mənzillərdən birində qeydə alınıb. Belə ki, mənzil sahibi polisə zəng vuraraq kirayə verdiyi evinin qapısının bağlı olduğunu və nə qədər döysə də qapını açan bir kimsənin olmadığını deyib. Polis əməkdaşları dərhal həmin ünvana gedərək qapını müvafiq üsulla açıblar. Qapını açdıqdan sonra isə içəridə 4 kişi meyidi aşağılayıblar. Onların üzərində heç bir zorakılıq əlamətləri olmayıb. İlkin ehtimala görə onlar ya dəm qazından boğulub, ya da hər hansı bir qidadan zəhərləniblər. Ölən şəxslər aidiyyatı üzrə təhvil verilib. Baş vermiş faktla bağlı araşdırma tədbirləri davam etdirilir.